Və elə bu günlərdə də məlumat gəlib. Dünən daha doğrusu abşeronxəbər.az informasiya portalının baş redaktoru Şamu Əliyev radiomuzla əlaqə saxlayıb informasiya verir və biz böyük sevgi ilə onu səsləndiririk ki, dünən Masazır kəndində yerləşən məzunlar evində məskunlaşan 356 kimsəsiz məzunlara ərzaq bağlamaları məsullar tərəfindən təqdim olunub. Eyni zamanda Abşeronda 7000-ə yaxın sakinə ərzaq yardımı edilib. Azərbaycanda koronavirus pandemiyası ilə əlaqədar olaraq karantin rejiminin tətbiq olunduğu dövrdə Abşeron rayonunda COVID-19 virusun yayılmasının qarşısının alınması məqsədi ilə tibbi profilaktik tədbirlər davam etdirilir. Həyata keçirilən tədbirlər çərçivəsində xüsusi diqqət və qayğıya ehtiyacı olan insanlara az təminatlı ailələrə maddi və mənəvi dəstək göstərilməsi istiqamətində sosial aksiyalar keçirilir. Belə ki, rayon ərazisində yaşı 65-dən yuxarı olan vətəndaşların evdən çıxma qadağası nəzərə alınaraq, tənha yaşayan axıl şəxslərə və az təminatlı ailələrə, şəhid, əlil ailələrinə yardımlar edilir. Abşeron rayon icra hakimiyyətinin təşəbbüsü ilə keçirilən aksiyaya sahibkarlar da qoşulub. Xırdalan şəhəri də daxil olmaqla rayonun 15 kənd və qəsəbəsini əhatə edən 7000-ə yaxın sakininə gündəlik istifadə olan ərzaq yardımları edilib. İcra hakimiyyətlərinin və bələdiyyə üzvlərinin o cümlədən könüllərinin iştirakı ilə aksiya zamanı sakinlərlə profilaktik söhbətlər aparılıb. Nazirlər Kabineti yanında operativ qərargahın tələb və tövsiyələri onların diqqətinə çatdırılıb. Bu nəcib təşəbbüsü razılıqla qarşılayan insanlar göstərilən diqqət və qayğıya görə ölkə rəhbərliyinə minnətdarlığını bildiriblər. Bax, bu barədə abşeronxəbər.az informasiya portalının baş redaktoru Şamu Əliyev radiomuzla əlaqə saxlayıb məlumatı bildirib. Bu aksiya təşəkkür edirik. Bütün ölkə üzrə davam etməkdədir. Təşəkkür edirik.